aşıda sen. Onu da sen. Sen onu özür çarşın. Şimdi vəzifəmiz nədir? Ben buranın direktörü. Dur arkasında ne? Rəsmi təmsilçisi. O möhürü siz vurmuşsunuz da peçatı o. Onun namı vaxtda burada. O vaxtı direktör namı gidiyor. Hadise Katalan'ın kimcide hiç başlamayanda Erşad evleri götürdü. Ama orada tarih başlıyor. Kardeş o içildi. Allah çağırsın. Kardeş tutardı. Allah çağırsın. Sağ ol. Bakı şəhəri Suraxanı rayonu Yeni Günəşli qəsəbəsində bina tikintisində payı olan Səfərova Saadət Soltanəli qızı çoxsaylı media qurumlarına müraciət edərək payçı olduğu Vətən 22 MMC-də 25%lik payının bina tikintisi ilə məşğul olan, hazırda da MMC-nin direktoru Xalid Məmmədov tərəfindən əlindən alınmasını bildirir. Şikayətçi eyni zamanda başına gətirilən bir çox işlərlə bağlı geniş açıqlama verərək Prezident İlham Əliyev cənablarından köməklik də istəyir. Mən aşağı qruplardan kömək istəmirəm. Ona görə ki, hamısını pulla bağlayırlar. Mən uşağımı da pulla tutturdular. Mənə lazımdır, Prezident özü sərəncam versin. Sizi burada mən dəvət elədiyimə görə, Vətən 22-yə mən 3 ilımından əvvəl evlərimi banka qoymuşam. Kimin səli ilə adını çəkəcəm, amma tələsməyim. Cənab Prezidentimdən mən xahiş edirəm, mənim payımı alsın versin, 25% bura mən bu mülkə pul qoymuşam. Bu mülkə də görə oğlumu tutturdular, üzünə durğuzdular. İndi mənim uşağım bir dəqiqə 40 günlük yatır türmədə. Cənab Prezidentimdən mən kömək istəyirəm, xahiş edirəm. Vitse Prezidenti Mehriban xanımdan kömək istəyirəm. Mənim burada 25% payım var. 970 minə qədər 930 min pul qoymuşuq, hamısının çekləri var. Artıq dərəcədə Prezidentimdən mən xahiş edirəm, mənim kömək göstərsin, dəstək göstərsin. Mənim payımı alsın, versin. Yetimdar adamım, 16 nəfər ailəyəm, üzrə xəstə adamam. Mehriban xanımdan kömək istəyirəm. Bu da mənim sənədlərim, bu da qoyduğumuz pulun çekləri, bax hamısı. Məni bu yerə gətirən özləri oldu. Mən buradan yaşım var, 75 yaşım var, dul qadınam. Mənə layıq deyil. Bu da çekləri, qoyduğumuz pulların çekləri hamısı hazır şəkildə. Məktublar yazıram, göndərirəm, pulla ağzını bağlayırlar. Mən istəmirəm aşağı qurumlarından kömək. Mən yuxarı qurumlardan kömək istəyirəm. Bu da bizim hamısı banka qoyduğumuz pullarımız. Nə deyim, nə danışım, özümdə. Səfərov Eşad Aydınoğlu. Yetimliklə uşaq böyüdmüşəm ki, kimsə mala pula görə mənim uşağımı tuttursunlar. Belə haqsızlıq olar. Səfərlə nə əlaqası, nə işi var idi? İşi var idi da, gəldim, qoşuldum bina tikməyə, güya baxtəbər oldum. Axırda pulumu atdılar. Nə qədər ziyan dəyib sizə? Harada sabah verdiyim pul 930 mindir, nə qədədir. Amma 3 ildə devreləyib, olub nə bilim 3 milyon, 4 milyon, dəqiq bilmirəm, 25%. Neçə faiz payımız var? 25%. And olsun Allaha, bu da mənim kağızlarım. Ali məhkəmə, konstitusiyanı hamını udmuşuq, ancaq bir mənə söz verən yoxdur. Cənab Prezidentimdən mən xahiş edirəm, mənə imkan eləsin, əncam çəksin, mənə böyüklük eləsin. Bu tikilən binalar. Bəli, bax bu binadır, biri də ondan başqa. Hər yerə yazmışıq, hər yerə, cənab xanıma da, amma cavab gəlmir. Puldan bağlayırlar. Məhkəmə qərarı çıxardıb, məhkəmənin qərarını icra eləmirlər. Eləmirlər, and olsun Allaha eləmirlər. Xanımın indi inşallah ölməsəm qalsam, xəstə adamam üzrünərək. 75 yaşım var, mənə layıqdır öyle gələn burada bu sözləri deyəm. Məni incitdilər, məni əzdilər. Xalil Məmmədov, sahib oğlu. Bax burada tikib, yaradıb, mən pulumu alıb, vermir. O özü də sahibkardımı? Bəli, o da sahibkar. Var, özü götürür. Neyimə lazımdır, şaban olsun, geçsin, tiksin, götürsün. Siz məhkəmə qərarını həmin şəxsə təqdim eləmişsiniz? Baxmır, der, get dərdi hara deyirsən deyir. Mənim uşağıma der, gözləri bıçaqla varam. Gəl təhsillikdən çıx, səsi də var. Siz yuxarı instansiyalar, yəni prezident. Hər yerə demişəm, baxan yoxdur. Məktubu cırırlar, gəlir mənə cavab, cırıb atırlar. Bəli, amma indi gedəcəm, yenə də gedəcəm. Yazılmışam. Nə cavab verirlər, nə deyirlər? Heç nə, örtbasır olur, gedir. Örtbasır olur, gedir. Şikayətə baxan yoxdur. Kapital Bankı sənə. Bax, bunlar da qoyduğumuz pullar. Ana sənə qurban, bax da. Hələ bir ikisi öydə var, götürmədim, bax. Bunlar hamısı qoyduğumuz pullar. Mən yalan danışmıram. Bu yaşımda mənə nə düşüb yalan danışam.
boğuluram. Xanım, tələbiniz nədir? Tələbim mənim 25%-imi versin. Heç nə. Vətən 2022 MTF gedir da buraya. Bəli, bax daha. Onların sizə verəcək məbləği nə qədərdir? Bilmirəm, ancaq 25%. Bax qardaş, hamısı bax. 3 il ərzində artan məbləğ qeyd olunubmu? Bilmirəm. Mən yalandan nə deyim? Devriyədən xəbəriniz varmı? Orada nə qədər devriyə olubdur? Sizə 10-25%. Hal-hazırda nə qədər qazancı olub MTK-nın ki, onun 25%-ni tələb edir? Yalan deyə bilmərəm, ancaq qol çəkilib orada hamısı bax, kağızlı peçatlar, udduğumuz məhkəmə kağızları hamısı var. Gəlmişdim də gördün, Müslüman kağızı. Ancaq onu bilirəm ki, 25%-dir, sənədlərim əlimdədir. Təxmini neçə mənzildir? Belə öyrənmişəm 40 dənə, obyekti də var. Belə öyrənmişəm də ağızdan ağıza. Mənə kimdir məzil verən? Mən öldürəsən. Gəlirəm bura, açmır qapını, rədd olun buradan, siz kimsiniz? Belə Xalid Məmmədov qoymur açıla qapı. Xalid Məmmədovun vəzifəsi nədir burada? Burada elə özü polkovnikdir, deyə bilmərəm, ancaq işi aparıb, o tikdirib, o hər şeyə qol çəkir. Siz bura payçısınız. Mən bura payçıyam. Vəkiliniz var. 3 dənə. Ümumiyyətlə vəkilləriniz Hə, 3 dənə. Vəkili buraxan var bura. Üstünə hədə qorxu gəlir. Belə şey olar. Vəkilə də təzyiq olunur da. Bəli, hamıya. Mənim oğluma deyir ki, siz də baxışdın, qızqırdı burada. Gözləri bıçaqla ol tökərəm, təhsilçiliyə qol çək çıx. Dünən müstəntiqə azad elədilər. And olsun Allaha. İşi düz aparmayıb ona görə. Yəni Belə. oğlunuzun həbsi ilə bağlı. Bəli, Quran haqqı çıxartdılar. Dünən yox sürə. Anar Qədimov. Obyektimin pulunu aparıb, mənə saxta sənət veriblər ki, binadan sənə ev veriləcək. Binanın yeri yox, yurdu yox. Mən hardan onu alacam? 500 min pulumu aparıb. Niyə? Səbəb nədir? Əlbəttə versəydi evin birini bağlayardım. And olsun, Allaha kirayə də pul yoxdur. İnanırsınız, Qızıllı Quran balama qənim olsun. Baladan əziz heç nə yoxdur. Kirayə pulum da yoxdur. Mən neyim? Yığıldım bura, mən də gətirdim sizi. Xahiş edirəm, mənə əncam çəksinlər. Mən payımı alsın, versin, qəpiyinə kimi. Artığını da istəmirəm. Nədir? Bax, vergi pulun da çıxsın, nə çəkilib əziyyəti, o da çıxsın, qalan pulumu versin. Mən aşağı qruplardan kömək istəmirəm. Ona görə ki, hamısını pulla bağlayırlar. Mən uşağımı da pulla tutturdular. Mənə lazımdır, prezident özü sərəncam versin. Kiməsə, gəlsin yoxlamışa. Nə qədər pay? 25 var. O boyda öyləri ora qoydum, qızılların pulumu ödüm, maşınlarım getdi. And olsun Allaha 2 dənə S-klas verdim. Dedilər plazlı. Belə şey olur, belə haqsızlıq olur. Çıxsın çölə də, niyə çıxmayır? Çıxsın da çölə. Mənə heç kim lazım deyil. Mənə prezidentim lazımdır. Vəziyyətlə bağlı açıqlama verə bilər. Ver git. Mən vətənimi sevən bir insan. Mən əgər bir adam söyləyərəm, bir adam haqqında tutanlanırsa, Allah bu mənim cəzam verir. Allah onların belası verir. Verəcək Allah. Birisinin də düşüdə. Mən çox üzr istəyirəm, onlara evlə bağlı sənət verir. Rafi ilə bir oldu. 2021-ci ilin 11-ci ayında. Rafi ilə gəldi, bax bu tabandı. Həmin o sənədləri saxtalaşdırılmış əmlak olmayan, yeri olmayan. O müqavilə okuyun. Neçə dəfə məhkəmə olmuşam, məhkəməyə baxan yoxdur. Satın evdən verin, satın evdən verin. Mən bir dənə cərab prezidentimdən kömək istəyirəm. Aşağı qurumlara inanmıram. Eşirsiniz? Dur qadına. Eşitmem, ne kadar orada o verdiği sənət var, onu bilirsən. Baba bana salam verirdi halkını. Onu görmüyor salam verirdi. Onu yazılır ki. Böyle oynayana danışırsa. Ona haksızlık olur. Ev çıkacak, onu da verilecek. Bu senin o eğer bu tükürmürse bu senin kullanır. Əlində çeklər var. Bunu Bir dəqiqə. şimdi ben onun gördüğü çeklerini demesem. Katlamanlar. Yəni pulları çıxartılır. Bəs onu niyə təsir Məhkəmədə deyil. Allah, kuatını verdi. 700 bin pul götürdü. Katlamanlar. Yalancının böyle Bak ya bu Hepsi kadınlar. Bakın katlamanlar. 20 lira vəkillərin də pul verirlər. Vəkillər də hamısı bunlarda şikayət edir. Her neyse siz Vəkil 20 bin lira. 3 tane vekil siz bağlısınlar. Siz deyirsiniz ki, bu payçı payını götürür. Yaxşı. Yok qardaş, katlamanlar. Yalancının oğlu Bəlkə o elə orada Bağdan əziz oğlan mı götürdü? Bəli, o xaltıda. Yox, bu xalteri siz düzəldə Yox, bilərsiniz. yox. Bu karşı hamısı Siz bunu verir. özünüz düzəldə də bilərsiniz. Hə, hə. Peçat da əlinizdə hər şey. Yes,
sualı cevap verin. Ben Allah bağır ki and olsun bu nemete ki ben eşime ne bir mahkum vermem ne bir şey. Sen daradussan. Sen kanun karşısında sen. O müzdir sen o müzdir sen. Sizin vəzifəniz nədir? Ben buranın direktörü. Rəsmi təmsilçi. O möhürü siz vurmuşsunuz da peçatı o. Onun namı vaxtda burada. O vaxtı direktör namı gidiyor. Hadise katavanı kimçilcide. Hiç başlamayanda. Erşad evleri götürdü. Ama orada tarih başka. Kardeş o Geçen ildən direktörsünüz. 2 yıl 3 yıldır. Allah çağırdı sağ ol. Kardeş şu. Çağırdı. Allah çağırdı sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Buyurun.